Bu tənəfdə biz cəmiyyətin diqqətini bir hadisəyə gətirməyə çalışmışdıq. Cahangir Dövlətovun öz sevdiyi qızı Yumşaq desey tənbeh eləmək üsulunu və hüquq mühafizə orqanlarının bu tənbehdə cinayət motivi tapmayan əməkdaşlarını anlamağa çalışmışdıq. Necə ola bilər ki, Cahangir özünü belə almazsa aparsan, yalnız ona görə ki, soyadında dövlət var və sonda dövlət özü hara getsin? Bu gün zərə çəkən qız ürəyə ağrıdan hekayətini ilk dəfə danışacaq və göstərməyə də çalışacaq. Buyurun, sizi Xəzərin sahilinə dəvət edirəm. Könül son ikildə Xəzərin bu qumlu sahilinə tez-tez, hətta özünün dediyinə görə az qala hər həftə gərilmiş. Sevgilisi gətirirdi. Amma hələ könlə bəxtəvər deməyə tələsməyin. Sevgilisi onun dənizin təmiz havasından almağa, dalğaların musiqisi altında gələcək xoşbəxt ailəni planlarını qurmağa yox, döyməyə gətirilmiş. Bəli, yanlış eşitmədiniz. Məs döyməyə, işkəncə verməyə. Bundan öncə dəfələrlə olub belə bir şey. Aparb və məni yerdə məni döyüb gətirib. Niyə döyürdün səni? Heç nə dem. Qıskançlıq üstünə döyürdüm. Nə isə telefonu götürməyəndə gecə açanda görüşə çıxmayanda görürdüm mən hər dəfsə onu da aparırdı, döyürdü. Gətirirdi, döyürürdü. Patolojiq xəstəliyinə tutulmuş bu dırnaq arası məcnun nəyə görə gözdən könüldən uzaq bir yeri seçməsi də maraqlıdır. Zərər çəkən deyir ki, dəniz kənarını seçilməsi məhz onun imdadına kimsənin çatmamasına hesablanmışdı. Bayaq qeyd etdiyimiz kimi bu işkəncə artıq 2 ilmiş davam edirdi. Burada ortaya belə bir sual çıxır. Artıq kifayət qədər yetkin bir insan olan könül nəyə görə bu qədər müddət ərzində bu işkəncələrə dözməyi özünə rəva bilib? Və nə bu üzdənəraq sevgilidən ayrılıb, nə də bu barədə bir yaxınına bir kəlmə deyib davalı onun ən çoxt ayrılmaq istəyibdi. Ki mən onu ayırmaq istəmişəm. O də məndə deyib olmayacaq həşimiz. Şey. Ya sən öləcəksən, belə bir şey olmayacaq. Asla. Mənə həddə qorxu gəlirdi, qorxudurdu ki, kimsə bilsə, bununla da pis olacaq. Sən öldürəcəm. Belə-belə hər də qorxular gəlirdi, gəlir qorxumdan demirdim heç kəsə. E, biz... Yəni deyirdi ki, başını kəsəcəm, yeniyəcəm, ata va atama zəng edirdi, söyüşdə söyürdü belə. Şeylərlə ona görə qorxurdum. Aydın məsələdir ki, könlünün hüquqi bilgilərinin olmaması, ən azından öz elementar hüquqlarını bilməməsi də məsələnin bu qədər uzanmasının səbəb olan amillərdəndir. Ailəsindən deməkdən çəkinən qız bu vərdə polisa məlumat verə və ya psixoloqla məsləhətləşərək bir yol tapa bilərdi. Amma görünür fikirləşib ki, lazım gələndə müraciət edər. Və nəhayət lazım gəlir. Bu məni apardı dəniz kənarında döyəndə, sonra saçımı kəsəndən sonra atama zəng elədim ki, Mən deyib bunu deməyəcəydim belə ərizə yazmıyacağam. Bu mənə dedi ki, atama zəng elə. Hətta mən, mən eşidə eşid atama dedi ki, qızının saçını kəsmişəm. Kamerasını gətirib iş yoldaşlarıma verəcəm. O izləndi mən bildim ki, rübiaburçluq olacaq. dedim gedim. Polisiya müraciət edim. Bir tədbir görsün dənağarası qəhrəman üst başı qan içində olan könüllü evə gətirib və əynini dəyişərək yenidən onunla çıxmasını tələb edib. Muvaq artıq özündə azacıq da olsa cəsarət tapan qız polisa məlumat verib və görüş yerinə könüllə birlikdə əməkçilər də gəlib. Beləliklə dırnaq arası qəhrəman həbs edildi. Qız bundan sonra biraz rahat nəfəs alsa da bu rahatlıq o qədər də uzun sürməyib. 2 sutkadan sonra da bunu azadlığa buraxdılar. Bu yenə mənə hələ də qorxular elədi. Hətta mən orda üzləşmədə də mənə dedi ki Mən onu stolub elə bilmə tutulmuşam. Çıxandan sonra bu naneyi fensəndən çıxacağam. Mənim təhlükəsizimi heç kəs bu deyə qorunmur. Çünki onu azadlığa buraxıblar. Bu hər dəqiqə, hər saniyə məni hər bir şeyə bilər. Siz elə çəkəndə dediyinə görə bu təhdidlər indi də davam edir. Hələlik tezon zəngləri ilə Könül ailəsi və zəhir çəkmişin bəkli Ərşad Sərdarovla hesab edir ki, təqsirləndirilən Cahangir Dövlətov azadlıqda olduğu müddətçə ətrafdakılar üçün real təhlükə mənbəyi olaraq qalır. Sonuncu hadisə zamanı təqsirləndirilən əslində Könlüyü qətlə yetirəcəyi ilə hədələyirmiş. Onun buradan evə qayıtmayacağını bildirib. Sahidi xilas edicilərin qayğının görünməsi isə Dövlətovun planlarını alt üst etmə ilə gənc qızında xilas olub. Cənab Sərdarlı ortada cinayətlə bağlı tutulan dəlil sübutları olduğu halda Dövlətovun azadlıq buraxılmasının absurd hesab edir. Onun hətta bir məhkumluğunun olduğunu da xatırladan Vəkir, təqsirləndirilənlərin saxlandığı zaman polisi müqavimət göstərməsinin də həbs üçün ciddi arqument olduğunu deyir. Dövlətov, Cahangir və səhv eləmirəmsə iki nəfər də orada başqa şəxslər də saxlanılmışdı. Amma mən onlar da öz ifadəsində orada bildirirlər ki, itiraf edirlər ki, yəni hətta orada polisa müqavimət də olub. Yenə yəni, polisə müqavimət artıq 3.15-ci maddədir. Orada da ə, qeyd olunur ki, bunlar polisa müqavimət onda artıq bunlar yəni həbs olunmalı idi. Yəni həm ə, necə deyərlər, bu günkü gündə əgər bunlar bu qədər hadisə törədilsə və bunu ə, bütün çəkillər öz telefon vasitəsilə və bütün telekanallara yayılır, və bu günkü gündə həmen vətandaş azadlıqda olmağı bu çox absurddur. Qeyr-qanunudur. Təhsil Nazirliyinin Mətbuat Xidmətinin rəisı Maməd Əhsən Zahidov ayınsı açıqlamasında insidentlə bağlı bütün hərəkətlərin qanun çərçivəsində həyata keçirildiyini və təqsirləndirilənlərin məhkəmənin qərarı ilə sərbəst buraxıldığını, lakin bununla belə ona qarşı əzab vermə maddəsi ilə cinayət işinin qaldırıldığını, Cahangir Dövlətovun özünün polis nəzarətində olduğunu söylədi. Hazırda istintaqın aparıldığını qeyd edən nazirlik rəsmisi təqsirləndirilənlərin məhkəmənin qərarına uyğun cəzasını alacağını deyib. Azad Əbəyov və Polad Orucuv, Rəvan İsmayilov Aynis. Və sonda qırəsən daha neçə qadının və ya qızın tükləri potensial olaraq bizbiz -biz oldu. Və bu prosesin qarşısını bıçaq və qayçıdan başqa hansı yolla kəsməyə olar? Reportaj boyu mən e, utanç gətirən bir neçə kadri müşahidə etdim. Hər dəfə könül danışanda onun üzünü müxbir bağlayır və səsini texniki cəhtdən təhrif eləyir ki, tanymasınlar. Amma bir kişi olaraq bəlkə otarmaq vaxtıdır axı bizim tanrı və təbiət qarşısında bir borcumuz var ki bu ölkənin qadın və qızları alnı açıq, üzü ağ olsunlar, ta üzlərini gizlətməsinlər. Salamat qalın.